pedagoji proses deyəndə bizim məktəb həyatına daxil olmağımız və oradan çıxana qədər pedagoji proses nə olur? Davam edir. Pedagoji prosesinin prinsipləri, təlim strategiyaları, ümumiyyətlə bu proses hansı proseslər var? Və onlar bizim üçün nəyə lazımdır? Şagird üçün nəyə lazımdır? Sualımıza cavab versin. Deməli, Pərvin müəllimə cavab versə, əla olar. Salam müəllim, hər vaxtınız xeyir. Pedagoji proses bizim məktəbdə təlim prosesimizdir və bu proses bizə nə üçün lazımdır? Təlimin təşkilini daha keyfiyyətli yerinə yetirmək üçün, işimizi daha keyfiyyətli təhvil vermək üçün pedagoji prosesə aid olan tələbləri biz yerinə yetirməliyik. Aha, doğrudur. Deyə bilərəm. Digər müəllimlərimizdən Aynura müəllimə cavab versin. Pedagoji prosesin tamlığı nədir? Mənim pedagoji prosesinin tamlığında təlim məqsədinin kompleks şəkildə inkişaf etdirici, öyrədici, tərbiyə edici həyata keçirilir. Real nəticələrə yekunlaşan müəllim şagird fəaliyyətinin əhatə edir. Aha. Gəlin indi bunu öz sözlərimizlə deyək. Yəni pedagoji prosesin tamlığı nədir? Burada təlim prosesi, hə, deyin rahat müəllimə. Olar mən cavab verim. Hə, verim müəllim. Deməli müəllimin keçdiyi dərs tam olmalıdır. Yəni burada həm öyrədici, həm tərbiyə edici, həm də inkişaf etdirici prinsipləri yerinə yetirməlidir. Bəli. Əgər müəllim dərsi əzbərlədirsə və şagird onu ancaq əzbərçi yaddaş əsasında yadında saxlayırsa, onun mahiyyətini müəllim şagirdə aşılamırsa, burada pedagoji prosesin tamlığı pozulub. Məsələn, tutaq ki, həyat bilgisi dərsini keçir müəllim. Burada yol hərəkəti qaydaları mövzusunu keçir. Müəllim bu qaydaları şagirdə öyrədir, amma onun mahiyyətini şagirdə aşılamır. Və şagird, deməli, bunları öz həyatında tətbiq eləyə bilmirsə, deməli burada tamlıq pozulub. Ona görə müəllim əgər bu qaydanı öyrədibsə, onun mahiyyətini şagirdə aşılamalıdır ki, bu qaydalar nə üçün lazımdır, insanların həyatını necə qoruyur, insanlar bu qaydalara niyə əməl etməlidirlər, bu qaydaların nə əhəmiyyəti var, bunları aşılayıbsa və şagird bu qaydaları real həyatda, gündəlik həyatda özü tətbiq eləyə bilirsə, bu qaydaları əməl eləyə bilirsə, deməli bu üç qayda prinsipin üçü də burada yerinə yetirilmişdir və bu dərs tam dərsdir. Yəni həm öyrədicidir, həm tərbiyə edicidir, həm də inkişaf etdiricidir. Şagird inkişaf eləyib ki, biz kök və şəkilsini keçirik, şagird bunu başa düşür. Və amma gələcəkdə deyək ki, leksik və qrammatik şəkilçinin nə olduğunu başa düşmür. Və leksik şəkilçinin harda istifadə eləyəcəyini də aydınlaşdıra bilmir. Bu zaman müəllimin dərsi sadəcə olur, şablonun üzərində olur, öyrədici xarakter daşımır. Öyrədici xarakter daşıyır, amma inkişaf etdirici xarakter daşımır. Bu zaman pedagoji prosesin tamlığı pozulur. Yəni biz işimizi qurarkən elə qurmalıyıq ki, dərs prosesində həm tərbiyəvi olmalıdır, həm öyrədici olmalıdır, həm inkişafa sövq eləməlidir. Çünki gələcəkdə şagird bu öyrəndiklərini real həyatda və tətbiq edə bilsin. Növbəti sualımızda Könül müəllimə cavab versin. Müəllim, təlimdə bərabər imkanların yaradılması. Bu necə başa düşərik ki, burada təlim bərabər imkan nə deməkdir? Salam müəllim. Burada bərabər imkanların yaradılmasını belə deyərəm ki, bu əsasən şagird görünümlü prinsipində kimdir? Yəni şagirdin marağını, tələbatını nəzərə almaq deməkdir. Yəni şagirdin bərabərlik prinsipi əsaslanır. Yəni şagirdlərin eyni öyrətmək lazımdır. Yəni bilirsiniz necədir müəllim? Bərabər imkan deyəndə o şagird yönümlüyə toxunmuruq hələ ki. Bərabər imkan deyəndə sinifə daxil olduğunuz, bəli, təlimə daxil olduğunuz
Bütün şagirdler sizin için bir səviyyədə olmalıdır. Və sizin izah elədiyiniz, təlimin təşkil elədiyi prosesdə də bütün şagirdlərə eyni münasibət bəsləməlisiniz. Birini artıq, birini əskik yox. Hamı elə bil ki, sanki bir tərəzidir, bərabərlikdir. Hamı da o bərabərlikdə öz payını götürməlidir. Aydındır. Yəni, şagirdlərin bərabər imkanlar biz ona görə yaradırıq ki, burada ayrı seçili olmasın, irqindən, dinindən, millətindən asılı olmayaraq hər bir şagird bərabər hüquqlara malik olmalıdır. Bəs bizə cavab versin Samirə Bayramova. Samirə müəllimə, şagird yönümlülük deyəndə nə başa düşürük? Şagird yönümlülük. O zaman cavab versin kim? Ben deyim. Deyim müəllim. Şagird. Salam. Şagird yönümlülük dərs fəaliyyəti zamanı dərs təşkil edən zaman deməli ənənəvi usuldan fərqli olaraq müəllim yönümlülüyü yox, şagird yönümlülüyü seçilməlidir. Yəni şagirdlərin ürəyincə, istəyincə dərs qurulmalıdır. Belə ki, şagirdlər məsələn dərsi öz istəklərinə uyğun birdən el olur ki, deyirlər ki, məsələn müəllim bu dərs çoxlu yaz yazmaq istəyir. Onda deməli uşaqların istəyincə uşaqlara imlamı, ifadəmi, nəsə üzdən köçürməmi belə yazılar verilməlidir. Yəni onların istəyi yerinə yetirilir. Uşaqlar bu yönümdə inkişaf edirsə, yəni müəllimin istədiyi kimi yox, keçmiş qaydada ki belə hərəkət eləyin, onda düzgün alınmır. Çünki o şagird yönümlü yox, artıq müəllim yönümlü olmuş olur. Amma şagird yönümlü dedikdə şagirdin istəyicə qurulmuş dərs başa düşülür. Bəli, burada müəllim, yəni şagird yönümlü təlim deyəndə biz nəyə başa düşürük? Bütün işimiz şagirdlərin marağına, tələbatının ödənilməsinə, onların istedad qabiliyyətini, potensial imkanlarına, həm də eyni vaxtda şagird yönümlü onların yaşına uyğun olaraq, biz onların maraq və tələbatına uyğun olaraq dərslərimizi təşkil etməliyik. Əgər ki, burada şagird yönümlü yox, müəllim yönümlülük, o zaman burada şagird yönümlülükdən kənarlaşır və nəticə ortada ola bilməz. Məqsədə reallaşdıra bilməliyik. Növbəti, aha, bəli, inkişaf yönümlülük. İnkişaf yönümlülüyü bizə cavab versin. Mən izah edə bilərəm. Hə, inkişaf yönümlülük, rahat müəllimə əlavə eləmək istəyirsiniz? Mən də demək istəyirdim müəllim. Müəllim, inkişaf yönümlülüyün əsas mahiyyəti şagirdi inkişaf etdirməkdir. Əgər deməli şagirdin nəticəsi təhlil olunursa, onun o səhv cəhətləri, harda o səhvliyi var, harda zəifliyi var, onu aradan qaldırmaq üçün plan tərtib etmək elə özü inkişaf yönümlülükdür. Yəni şagirdi inkişaf etdirmək üçün onun o nəticəsini təhlil eləmək lazımdır, zəif cəhətlərini araşdırmaq lazımdır. O şagird tutaq ki bir test verib müəllim, burada testdə səhvləri var. Səhvlərlə deməli səhvlər eləyib. Müəllim onu üzərində araşdırma aparmasa, o növbəti dərsdə də o səhvlər davam eləyəcək, o səhvlər yerində qalacaq və o şagird inkişaf eləməyəcək. Onu ona görə mütləq araşdırmaq və onun üzərində işləmək lazımdır. Doğrudur. Burada yəni inkişaf yönümlülük deyəndə şagirdin əqli fəallığı izlənilir. Nailiyyətləri təhlil olunur. Yəni, bu bir növ dediyimiz kimi qiymətləndirmə mərhələsində də tətbiq olunur. İnkişaf yönümlülük. Əgər bu günləri tədris elədiyimiz təlimi şagird mənimsəyib, amma növbəti dərslərdə deyək ki, həmin təlimi mənimsəməyib və şagirdin inkişafı izlənilməyib. Nəticələri təhlil eləməmişiksə, burada inkişaf yönümlülükdən söhbət gedə bilməz. Ona görə hər bir dərs prosesində şagirdin inkişafa yönümlü olmalıdır.
nailiyyətləri izlənilməlidir, təhlil olunmalıdır. Aydındır. Sonra Ulduza Abbasova müəllimə cavab versin. Deməli, Ulduza müəllimə, fəaliyyətin stimullaşdırılması şagirdlərimiz üçün hansı müsbət keyfiyyətləri var? Salam müəllimlər. Fəaliyyətin stimullaşdırılması, biz şagird nailiyyətlərindən söhbət elədik. Şagirdin nailiyyətlərini təhlil edərkən onlara stimul verici sözlərdən istifadə eləsək, düzgün konstruktiv rəy versək, onların müsbət cəhətlərini vurğulasaq, bir növ onların dərsin səmərəliliyini artırmış olaraq. Yəni, fəaliyyətin stimullaşdırılması səmərəliliyin artırılması deməkdir. Səmərəlilik üçün görülən işlər deməkdir ki, şagirdlərin nailiyyətləri vurğulamaqla, onların müsbət və mənfi cəhətlərini incitmədən deməklə onların fəaliyyətini stimullaşdırmış oluruq. Bəli, yəni burada müəllim, bilirsiniz necədir? Dəyərləndirmək. Əgər bugün şagird həmin bizim dərs prosesində, pedagoji prosesdə aktiv iştirak edib, dərsimizi mənimsəyib. Bəli, burada əgər ki şagirdi biz dəyərləndirməsək, o zaman stimullaşdırmasək, stimul verməsək biz ona, növbəti təlimlərdə, dərslərdə artıq şagird ruhdan düşər və inkişafa yönümlü prinsipi pozulmuş olar. Amma burada dəyərləndirmək lazımdır, şagirdə stimul vermək lazımdır ki, pedagoji prosesin səmərəliyi daha da artmış olsun. Aha. Növbəti sualımızı cavab versin Sevda Rızayev müəllimə. Deməli, dəstəkləyici mühit deyəndə nə başa düşürük? Dəstəkləyici mühit nə üçün lazımdır bizə dərs prosesində? Məlum olar, mən cavab verim. Aha, cavab verin. Demək ki, müəllim, təhsildə biz yaxşı keyfiyyət əldə etmək üçün bir növ sinifdə sağlam mühit, sağlam mənəvi psixoloji mühit də yaratmalıyıq. Yəni, şagirdlər özlərini sinifdə tam sağlam, ondan sonra təhlükəsiz şəraitdə hiss etməlidirlər. Bu, şagirdlərdə bir növ yaxşı təhsilin keyfiyyətini üzərə çıxarmaq üçün bir növ onlarda, necə deyim, biraz bağışlayayım, mən ilk dəfə cavab verirəm, həyəcanlıyam. Şagirdlərdə mənəvi psixoloji mühitin, ondan sonra yaradıcı və təhlükəsiz təhsil şəraitinin təmin edilməsi, bu demək, dəstəkləyici mühitin yaradılmasına bir növ zəmin yaradır. Aha, doğrudur. Yəni, ümumiyyətlə, müəllimlər, dəstəkləyici mühit deyəndə, biz burada pedagoji prosesi maddi-texniki bazı əsasında sağlam mənəvi psixoloji mühit təşkil edilməsidir. Əgər ki, biz yaxşı müəllim ola bilərik, savadlı müəllim ola bilərik, amma sizin tədris elədiyiniz şagirdlər dərsdə normal şəraitdə otura bilmirsə və maddi-texniki bazınız yoxsa, deyək ki, qış aylarında soyuq bir otaqdırsa, siz burada dərsin şagirdə nə qədər mükəmməl tədris eləsəz belə, orada yarımçılıqlar olacaq. Yəni, şagird narahatçılıq olacaq və yaxud elə qısa ilə bəli, istədiyimiz nəticəni almayacaq. Bu hamısı bir yerdə eyni vəhdət şəklində təşkil olunmalıdır. Yəni, maddi-texniki bazada mühüm rol oynayır. Yəni, komfortlu məktəbdə tədrisinə adı deyək ki, bir dağılmış, uçulmuş məktəbdəki tədrisin yerinə göy qədər fərqi olmalıdır burada. Çünki şagird rahatçılıq özünü rahat mühitdə, sağlam mühitdə hiss eləyir. Amma deyək ki, soyuq bir otaqda özünü çox əzgin formada hiss eləyir və onun tədris nə qədər mükəmməl danışsaq da belə, tədris eləsək də belə, yenə yarımçıqlarımız çox olmalı. Hansı ki, müəllim, təəssüflər olsun, elə məktəblərimiz var da, şagirdlər, yəni nə qədər müəllim-şagird münasibəti normal olsa da, müəllim-şagird, necə deyim, bir-birindən əməkdaşlıq güclü olsa da, o şərait nə qədər olmasa şagirdlərə negativ təsirlərini göstərir. Bununla yanaşır, müəllimlər, mənəvi-psixoloji mühitdə əsasdır. Yəni, mənəvi psixoloji mühit nədir?
Biz ders prosesini təşkil edən zaman şagirdlərə biraz əvvəl Ulduza müəllimə də vurğuladı, stimul verməliyik, onlara sərbəstlik verməliyik, onları dəyərləndirməliyik. Mənəvi psixoloji yanaşma ilə deyək ki, şagirdə negatif fikirləri kökləməməliyik. Bu zaman, əgər ki, mənəvi psixoloji mühit sağlam olmasa o məktəbdə, o dərsdə, o prosesdə, o zaman şagirdin inkişafına meyilliyi zəifləyər və nəticə əldə edə bilmərik. Bu dəstəkləyici mühitdə nədir? Maddi texniki bazadır, sizin sinifin içərisində təşkil elədiyiniz sağlam mühitdir, psixoloji mühitdir. Deməli, pedagoji prosesin təşkili və prinsipləri deyəndə sizdən bunu soruşacaqlar. Yəni, müsahibə mərhələsinin də biri bu suallardan ibarətdir. Birincisi, dedik ki, pedagoji proses tam olmalıdır. Yəni, inkişafa yönümlü olmalıdır, öyrədici olmalıdır, tərbiyə edici olmalıdır. Bunlardan biri pozularsa, artıq nə olacaq? Burada inkişafa yönümlü əskik olar və yaxud öyrədicidirsə, tərbiyəsində problem yaranar. Pedagoji prosesin tamlıq bundan ibarətdir. Təlimdə bərabər imkanların yaradılması. Biz deyirik ki, irqindən, cinsindən asılı olmayaraq bütün şagirdlər eyni səviyyədə təlim şəraiti yaradılmalıdır. Ola bilər ki, deyək ki, savadlı şagirdə daha çox vaxt ayırırsan, biraz zəif şagirdlərə vaxt ayırmırsan. Bu zaman təlimdə bərabər imkanları pozmuş oluruq. Yəni, hər bir şagird üçün təlim imkanları eyni yaradılmalıdır. Sonra növbəti sualımız şagird yönümlülük. Şagird yönümlülük də bildiyiniz kimi bütün dərs prosesimiz neynəməli? Şagirdin maraq və tələbatına uyğun qurmalıyıq. Onların istedad qabiliyyətini, potensialını inkişaf elətdirməliyik və dəyərləndirməliyik. Yəni, işimiz nədir? İşimiz şagirdin inkişafına yönəlmiş mühit qurmaqdır. Fəaliyyətin stimullaşdırılması, dediyim kimi, əgər ki, bu günləri biz yüksək nəticə toplamışıqsa, deyək ki, sertifikasiya imtihanından biz dəyərləndirilmiriksə, o zaman bizim ruh düşkünlüyü yaranır və növbəti keçiləcək imtihanlar üçün şübhə yaranır bizdə. Amma bizi əgər ki, normal şəkildə dəyərləndirirlərsə, qiymətləndirirlərsə, biz inkişafa meyilli oluruq və növbəti imtihanlar üçün daha səylə çalışırıq. Təkcə şagirddən söhbət getmir də bu kurikulum sistemində həm müəllim, həm şagird münasibətləri. Dəstəkləyici mühitdə dedik ki, maddi texniki baza hamı üçün eyni olmalıdır, normal şəraitdə tədris olmalıdır və mənəvi psixoloji mühit qurulmalıdır. Aydındır. Yəni, pedagoji proses deyəndə müəllimlər, biz bunu nəzərdə tuturuq. Təlimin təşkilatı formaları hansılardır? Yəni, ümumiyyətlə bizim hansı təlimin təşkili formaları, təşkilatı formaları tanıyırsınız? Kim deyər müəllimlər? Deməli, Günel müəllim, deyin. Müəllim, fərdi iş, cütlərlə, kollektiv və qrupla iş. Yox, bu təlimin formalarıdır. Amma mənim sualım belədir, təlimin təşkilatı formaları hansılardır? Mən deyim müəllimə, müəllim. Aha. İki dənə forması var, biri seminar məşğələləri, bir də maraq dərsləridir. Aha, düzdür. Təlimin təşkilatı formaları seminar məşğələləridir və maraq dərslərdir. Məsələn, məktəblərdə, yuxarı siniflərdə humanitar fənlərin tədrisində proqram mövzuları ağır olur. Və bununla yanaşı şagirdlərə müəyyən seminarlar, icmal hazırlama qaydaları, əlavə məşğələlər təşkil olunur. Maraq dərsləri isə təlimin differensiallaşmasına kömək edir, şagirdlərin biliyini dərinləşdirir.
Yəni məktəblərdə əlavə məşğələ saatları olur. Bu ibtidailərdə olmur, əsasən yuxarı siniflərdə olur. Məsələn, deyək ki, Azərbaycan dili mövzusunda 5-ci sinifdə şagirdlərə əlavə məşğələlər təşkil olunur, dərsdən sonra məşğələlər, maraq dərsləri. Bu da şagirdin biliyin inkişafını dərinləşdirməyə sövq edir. Öyrədici mühit nədir, müəllimlər? Öyrədici mühitin hansı tipləri olar? Və biz öyrədici mühitdən şagird üçün, özümüz üçün hansı dərslər götürürük? Vəsaitlərdir, məktəb ləvazimatı, bunlar məktəb maddi mühitinə aiddir. Təbii mühitdə canlı və cansız təbiətin müşahidə oluna bilən əşyalardır. Məişət mühitdə də evin əşyaları nəzərdə tutulur. Maddi mədəniyyət əşyaları nəzərdə tutulur. Doğrudur. Yəni öyrədici mühitin 3 növü var. Əşyavi mühit, informasiya mühiti, sosial psixoloji mühit. İndi bütün bunlara aid, hər birinə aid müəyyən statlar gətirəcəm. Əşyavi mühit deyəndə müəllimlər, əşyavi mühit məktəbimizin daxilində yəni maddi texniki bazanı nəzərdə tutur. Əgər məktəbin daxilində maddi texniki baza normal olmasa, öyrədici mühitdə əskikliklər olacaq. Yəni tam biz o məqsədimizə çatmayacaq. Bura nələr daxildir? Dərsliklərdir, lövhələrdir, əyani vasitələrdir, texniki avadanlıqlardır, məktəb ləvazimatlardır. Bu əşyavi mühitə daxildir. Əşyavi mühitində bir neçə tipə bölünür. Təbii mühit, məişət mühiti. Təbii mühit canlı və cansız təbiətin bilavasitə müşahidə olunan bilən əşyalardır. Əsasən əşyavi mühitə dediyim kimi məktəbin maddi mühiti daxildir. Dərsliklər, lövhələr, didaktik oyunlar, hətta təbii mühitə biz özümüzdə canlı və cansız əşyalar daxildir. İnformasiya mühiti demək şagirdin təlim ehtiyaclarını təmin etməyə yönəlmiş məlumatlar mənbəyidir. Məsələn, məlumat mənbəyi nədir? Müəllimdir, dərsliklərdir, sosial şəbəkələrdir. Şagirdin informasiya ehtiyacını neynəməlidir? Ödəməlidir. Yəni, şagird həmişə öyrədici mühitdə informasiya qəbul elədiyinə görə biz onlar üçün şərait yaratmalıyıq, dərsliklərdən istifadə etməlidir, müəllimin çıxışlarından istifadə etməlidir və bu olur informasiya mühiti. Sonra sosial psixoloji mühit. Biz sosial psixoloji mühit dəfələrlə biz bunu vurgulamışıq. Şagirdlər digər insanlarla, həm öz daxili aləmi, həm də digər şagirdlərlə elə bir səviyyədə olmalıdır ki, elə bir mühitdə olmalıdır ki, sosial psixoloji mühit ona təsir eləməsin. Yəni deyək ki, biz sinifdə dərs prosesi aparan zaman şagird bizdən sıxılmamalıdır və yaxud parta yoldaşından sıxılmamalıdır. Şagird burada öyrədici mühitə sövq edilmiş olur. Aydındır. Ümumiyyətlə, müəllimlər, pedaqoqanı oxumusunuz. Təlim nədir? Pedaqoqada təlim deyəndə nə başa düşürük? Müəllim, mən deyim. Hə, deyin Ulduza müəllimə. Ulduza müəllimə əl qaldırıb. Təlim dedikdə, bilik, bacarıq, vərdiş və dəyərlərin yiyələndiyi bir prosesdir, pedaqoji prosesdir ki, şagirdlər bilik, bacarıq, vərdiş və dəyərlərə bu dörd tərkib hissəyə birlikdə yiyələnirlər. Yəni, anladım. Bizim bugün təlimlər şagirdlərə ilk öncə bilik, sonra onu bacarığa çevirməliyik. Vərdişə ən sonda da dəyərlərə çevirə biləcəyimiz bir prosesdir, pedaqoji prosesdir. Dörd tərkib hissəsi var bunda dediyimiz kimi. Doğrudur, müəllim. Yəni, təlim şagirdlərin bilik, bacarıq, vərdiş və dəyərlərə yiyələndiyi pedaqoji prosesdir. Bu günləri şagirdlərə biz bilik veririk, biliklə yanaşı bacarıqlarını ortaya qoyuruq. Bacarıqlardan sonra bacarıqlar əsasında vərdişlər yaranır. Və sonda dəyərləndiririk bunu və dəyərlərə sövq edirik. Doğrudur, təlim budur. Differensial təlim, Gülbəniz Qasımova müəllimə, differensial təlim nədir?
Deyim müəllim. Müəllim, mən deyim. Deyim. Təhsil alanın şəxsiyyətə yönəlmiş təlimdir müəllim. Bu differensial təlim fərdləşməyə imkan verir. Təlimdə differensial təlimin bir neçə istiqamətləri aparma olur. Təhsil alanın qabiliyyətini, təhsil alanın maraqlarına görə, təhsil alanın ixtisasına görə formaları budur. Yəni, differensial təlim müəllimlər, təhsil alanlarının şəxsiyyətinə yönəlmiş təlimdir. Yəni, burada bilirsin necədir, fərdləşmədir, fərdi yanaşmadır. Differensial deyəndə biz onu yadımızda saxlamalıyıq. Bunda üç prinsipi var. Təhsil alanlarının qabiliyyətinə görə, təhsil alanların marağına görə, təhsil alanların ixtisasına görə. Bu yanaşmanı belə qurmalıyıq. Bəs tərbiyə nədir? Tərbiyəni kim izah eləyə bilər? Mənim deyim mi? Mən deyim mi? Valide müəllimə desin, sonra Günel müəllimə cavab verər. Şəxsiyyətinə yönəldilmiş formalaşması və inkişaf prosesi nəticəsidir. Tərbiyə insan şəxsiyyətinin inkişafına, onun müasir mədəni dünya görüşünün formalaşmasına xidmət edir. Müəyyən baxışların yaranmasına yönəlmiş məqsəd yönlü peşəkar fəaliyyət adlanır. Aha. Digər tədris nəticəsində xüsusi təlim almış mütəxəssislər tərəfindən şəxsiyyətin formalaşmasına və yaranması məqsədli hazırlanmış bütöv, şuurlu təşkil edilmiş prosesdir. Prosesdir təlim. Aynur müəllimə, siz öz sözlərinizlə desiniz necə, tərbiyəni necə izah eləyə bilərsiniz? Tərbiyə insanın şəxsiyyətin formalaşmasıdır. O şagirdlərin inkişaf prosesində inkişaf prosesinin bir nəticəsidir. Yəni, yaxşı tərbiyə verən versə şagirdlərə, onların gələcəkdə dünya görüşünün də formalaşmasında müəyyən bir rol oynayır tərbiyənin. Yaxşı tərbiyə verilsə də şagirdlərdə. Yəni, insan şəxsiyyətini planlı şəkildə, məqsədyönlü şəkildə formalaşmasını və onu inkişaf prosesi tərbiyədir. Tərbiyənin də bir neçə tipi var. Daxili və xarici ziddiyyətlər, yəni hərəkət verici qüvvəsi. Tərbiyə işində hansı yanaşmalar ola bilər? Biz tərbiyə işində fərdi, differensial və yaradıcı. Aha. Doğrudur. Pedagoji proses nədir? Kim izah edir bunu? Pedagoji proses. Uğurlar müəllimə. Deyin elə. Pedagoji proses və dediyimiz tamlıqla bağlı olan bir prosesdir ki, təlim, tərbiyə və təhsilin, ha belə bununla əlaqədar olan inkişafın bütöv bir prinsipi, bütöv bir prosesin nəzərdə tutulur. Ki, burada həm təlim alırıq, həm tərbiyə veririk və yaxud alırıq, həm də təhsilimizi inkişaf elətdirmiş oluruq. Doğrudur. Yəni, pedagoji proses deyəndə biz bu üçlük anlayışın üçün də deməliyik. Təlim, tərbiyə, təhsil. Bunlar üçü bir yerdə pedagoji prosesin inkişafını təşkil edir. Yəni, ola bilər ki... Əgər biri olmazsa, olar. Doğrudur. Müəllimlər, nəzəriyyələrdən nə bilirsiniz? Heç baxmısınız? Düzdür, bu sizə o qədər də ciddi vacib deyil, amma sadəcə bir 5-3 dəqiqə vaxtımız alsa da nəzəriyyələrə baxaq. Taksonomiya nədir və kimlər taksonomiya üçün feillər hazırlayıb? Günel Məmmədova müəllimə, deyin elə. Salam, hər kəsi salamlayıram. Düzdür, bugün mənim səsim biraz az çıxdı. Taksonomiya sadədən mürəkkəbə doğru, zəncirvari prosesdir. Taksonomiyanın məqsədləri şəbəkəli və iyadarxı quruluşa malik olmalıdır. İlk dəfə 1813-cü ildə Augustin de Cantol tərəfindən yaradılmışdır. Bloom taksonomiyası 1956-cı ildə tamamlanmışdır və 6 səviyyəsi vardır.
Doğru. İstəyirsiniz səviyyələrini də deyim, xatırlamaq, sadəcə olaraq etmək, təhlil etmək, dəyərləndirmək, yaratmaq. Bəli. Ən üstün səviyyəsini yaratmaqdır. Doğrudur. Bəs təfəkkürün hansı növləri var? Üç növü var təfəkkürün: məntiqi, tənqidi, yaradıcı. Yaradıcı. Aha. Daha onların deməli növləri ehtiyac yoxdur. Sadəcə olaraq məlumatımız olsa, Gardner nəzəriyyəsi bu haqda kim danışa bilər? Rahat müəllimə danışmaq istəyirsiniz? Müəllim, yox, onu oxumamışam. Gardner nəzəriyyəsi bir çox növlü zəka nəzəriyyəsidir. Amma belə ətraflı oxumamışam onu. Əlizadə Pərvin müəllimə, siz bir qısaca məlumat verin, sonra digər suallara keçəcəm. Müəllim, Howard Gardner'in çox növlü zəka nəzəriyyəsi 1943-cü ildə Gardner tərəfindən irəli sürülmüşdür. Və bu nəzəriyyənin məqsədi odur ki, dərs zamanı şagirdləri intellekt tiplərinə görə, şagirdlərin öyrənmə tərzlərinə görə, onların intellektinə görə pedagoji prosesi elə qurmalıyıq ki, şagirdlər üçün daha keyfiyyətli olsun və o da öz növbəsində, yəni sayımı, bilmirəm vaxtı gedirmi, bir neçə intellekt tiplərini demişdir ki, aha, birinci verbal lingvistikdir, məntiqi riyazi intellekt, məkan-vizual intellekt, bədən-kinestetik intellekt, musiqili-ritmik intellekt, şəxslər arası intellekt, fərd daxili intellekt və də naturalist intellekt tiplərini qeyd etmişdir. Doğrudur. Hərəsi haqqında məlumat verirmi? Yox, ehtiyac yoxdur müəllim. Yəni, qısa məlumatınız olsun. O qədər dərinliyə gedilməyəcək, narahat olmayın. İndi Ulduza müəllimə, səhv eləmirəmsə siz dil ədəbiyyatı müəllimisiniz? Bəli. Aha. Ana dilinin məzmun xəttlərinə baxaq və yazı, şagirdlərdə yazı bacarıqların necə inkişaf elətdirirsiniz? Bu həm ana dilinin məzmun xəttləri. Aha, ibtidailər üçün vacibdir. Həm də digər sizin tədris elədiyiniz dərsdə vacibdir. Şagirdlərdə görürsünüz, bəzən 5-ci sinifdə şagird elə gəlir ki, onun yazısı valla, həm də bir də şagirdlərdə yazı bacarıqlarını necə inkişaf elətdirmək lazımdır. Deməli, Azərbaycan dilinin məzmun xətləri 4 dənədir. Birinci məzmun xətti dinləyib anlama, oxuyub anlama və danışma, daha doğrusu dinləyib anlama və danışma. İkinci məzmun xətti oxu, üçüncü məzmun xətti yazı, dördüncü məzmun xətti isə dil qaydaları ilə bağlı məzmun xəttidir. Bizim bu məzmun xətlərinin birincisində şagirdlərin dinlədiyi məlumatın necə anlamasıyla bağlı standartlar seçilir, əsas və alt standart olaraq. Bunlar da alt standartlar sinifdən sinifə keçdikcə mürəkkəbləşir. İkinci məzmun xəttimiz oxudu, düzgün intonasiya ilə orfoepik qaydalara uyğun olaraq oxunması nəzərdə tutulur şagirdlərin. Burada bununla bağlı bacarıqların inkişaf etdirilməlidir. Üçüncü məzmun xəttimiz də yazı ilə bağlı olan məzmun xəttlərdir ki, bu məzmun xəttlərini yazının tiplərini fərqləndirir, yazının müxtəlif mövzularda və yaxud da yazının növlərində müxtəlif tipli yazılar yaza bilir. Məsələn, esse, inşa, nəqli və yaxud mühakimə xarakterli yazılar və s. Bunun inkişafı dördüncü də dil qaydalarıdır ki, burada da dil qaydalarında hər sinifə, mövzuya uyğun deməli, Azərbaycan dilinin dil qaydaları mənimsənilməlidir. Buna da yenə standart və alt standartların köməyi ilə nail ola bilirik. Buna yazı qayda, gəldi sualımızın ikinci tərkib hissəsinə keçsək, deməli, şagirdlər əlif mövzularda inşalar vermək və onların qiymətləndirilməsi, istiqamətləndirilməsi səhvlərinin vurğulanaraq, hansı istiqamətlərdə səhvləri var, hansı formalarda bu səhvləri necə aradan qaldırmaqla, konstruktiv rəy verməklə, bu yazı bacarıqlarını qiymətləndirməklə, onlarda yazı bacarıqlarını inkişaf etdirmək olar. Doğrudur. Yəni, şagirdi ilk öncə yazı taktikasından istifadə eləməliyik. Bəli, tanış eləməliyik. Ən kiçik yaşlardadırsa, deməli,
müəyyən çərçivəsi içərisində, bəli, deyək ki, məsələn, şagird daha çox, deyək ki, yazı A hərfin yazdırırıqsa, şagird bu çərçivədən kənara çıxmamalıdır. Lövhədə müəyyən xəttlər çəkməliyik ki, şagird neynəsin? Onlardan yəni bu yazı elə bir şeydir ki, kiçik yaşlarda, ibtidai təhsildə buna çox diqqət eləmək lazımdır ki, gələcəkdə bu çətinliyi olmasın. Doğrudur müəllim. İndi kurikulumdan biri yəni müəllim. Bəli. Əvvəllər əvvəllər proqramda tez-tez imlalar verirdilər də uşaqlara yazdırmağa. İndi o imlanın biri də yəni proqramda absolut imla deyilən şey yoxdur. Də imla yazı yoxdur. Amma biz onu məsəl üçün əlavə vaxt ayırırıq, imlalar yazdırırıq. Daha artıq müəllim, biz özümüz bu dərəcədə düzgündür müəllim, əvvəllər verirdilər proqramda. Onsuz müəllim, bilirsiniz necədir? İbtidai təhsil olsun və yaxud yuxarıda kifayət qədər dərs saat ayrılır. İndi xüsusi olaraq imlalar ayrılmırsa, amma metodik vəsaitimizdə kifayət qədər yazıya vaxt ayrılır və yaxud imla dərsləri tövsiyə olunur. İş qalır kimin üzərində? Sizin üzərinizdə. Aydındır. Yəni, sırf işinizi siz görməlisiniz və müəyyən dərs saatlarında imlalar yazdırmalısınız, esse yazdırmalısınız. Aha, layihə. Onları eləyirik. Yəni deyirəm, əlavə həmişə məsəl üçün yazırdıq bir saat. Məsəl üçün imla. Amma indi elə deyil. Yox, indi daha indi eləncisi deyil. Çünki əvvəllər yazının yoxlanılması üçün müəllimə əmək haqqı ayrılırdı. Bəlkə də siz bu prosesdə olmuşsunuz, bir 3-4 il bundan qabaq, deyək ki, 10 il bundan qabaq. İndi amma elə şey yoxdur və amma da məcbursunuz siz burada dövlətin standartını reallaşdırmalısınız. Həm yazı standartın, həm oxu standartın, dinləyib anlamanı, dil qaydaların. Kurikulumun hansı xüsusiyyətləri var və bu xüsusiyyətlər şagird üçün nəyə görə lazımdır? Kim cavab vermək istəyir buna? Şəfəq mən deməli. Deyin. Kurikulumun 6 xüsusiyyəti var. Şəxsiyyət yönlülük, şagird yönlülük, nəticə yönlülük, tələb yönlülük, inteqrativlik, bir də qiymətləndirmə standartlarıdır. Şəxsiyyət yönlülük təhsil alanın idraki, ünsiyyət və psixomotor fəaliyyətləri əsasında formalaşdırılır. Yəni, şagirdə milli bəşəri dəyərin formalaşdırılmasıdır. Şagird yönlülük dedikdə, şagirdə maraq, meyil, potensial bacarıqlarını nəzərə alınır, inkişaf etdiririk. Nəticə yönlülük də əldə olunan, nəzərdə tutulan təlim nailiyyətlərini nəticələr şəklində əvvəlcədən müəyyən edilməsidir. Tələb yönlülük fərdin cəmiyyətin tələbatını dəyişən ehtiyac və tələbatının nəzərə alınmasıdır. İnteqrativlik təhsil məzmunu kombinativ bir-birlə həyatı sistemli şəkildə əlaqələndirməkdir. Qiymətləndirmə standartı təhsil alanlarının nailiyyət səviyyəsində qoyulan dövlət tələbidir. Düzdür. Müəllimin portfolisində nələr olmalıdır? Şagirdin portfolisində nələr olmalıdır müəllimin? Nərminə müəllimə cavab vermək istəyirsiniz? Salam müəllim. Müəllim şagirdin portfoliosunda, yəni şagird haqqında məlumat olmalıdır. Aha. Başqa? Şagirdin test tapşırıqları. Yaxşı, onda o zaman cavab versin bizə. Rahat müəllimə, siz cavab verin, çünki səslər çox gələndə. Reyhan, səsinizi bağlayın müəllim. Şagirdin portfoliosunda əsasən şagirdin fiziki,
psixi durumu haqqında olan məlumatlar olmalıdır. Və sağlamlıqla. Bəli, onun hazırladığı layihələr deməli saxlamaq olar. Diaqnostik qiymətləndirməsi ilə bağlı məlumatlar. Sonra şagird nailiyyət vərəqi olmalıdır. Və yaxud keçirdiyi hər hansı bir uğur şagird ümumiyyətlə şagirdin haqqında layihələr, hissələr, bəli, bunlar ümumi məlumatlar hamısı orada olur. Qiymətli qiymətləndirmə. Bəli. Bəs müəllim portfolisində nələr olur? Deyim müəllimə. Deyin. Şagirdlər haqqında məlumat, hər fən üçün qiymətləndirmə meyarları olmalıdır, planlaşdırma modelləri olmalıdır. Perspektiv gündəlik, planlaşdırma üçün zərur olan bacarıqlar olmalıdır, müxtəlif tapşırıqlar olmalıdır, iş vərəqləri olmalıdır, diaqnostik qiymətləndirmənin metod və vasitələri olmalıdır, formativ, summativ qiymətləndirmənin metod vasitələri olmalıdır, qiymətləndirmə standartları olmalıdır, açıq dərsin icmalı olmalıdır. Aha, doğrudur. Yəni, bu da müəllimin formativ qiymətləndirmə cədvəli. Açıq dərsin forması, sonra şagirdlər haqqında məlumat olmalıdır müəllim. Sinif rəhbərisə və fən müəllimisə şagirdlər haqqında ümumi məlumatlar da olmalıdır. Burada pedaqoji prosesi dedik müəllimlər, buna kifayət qədər müzakirə elədik. Bu, keçən ilki sualları verəcəm sizə. Burada fərqli yanaşmalar var, fərqli suallar var. Görək, yəni keçən müsahibədə verilmiş suallardır. Hə, ilk sualımız, hər evizə bir sual verəcəm. Görək, hansımız cavab verəcək. Rahat müəllimə səsi açıb, o cavab versin. Sanqivik tip və ya çətin tərbiyə olunan uşaqlar necə davranarsınız? Mənim çətin tərbiyə uşaq olunan uşaq dedikdə, yəni bu ailədə boşanma olan uşaqlardır, yaxud da ki, valideynlərini itirmiş uşaqlardır, yaxud fiziki, psixi zorakılığa məruz qalmış uşaqlardır bunlar. Yəni bunlar nəzərdə tutulur. Onlarla deməli o biri şagirdlərə necə davranıramsa onlardan elə davranaram. Amma onları deməli daha çox diqqətlə yanaşaram ki onların deməli o ram eləyə bilim də, onların diqqətini özümə cəlb eləyə bilim, dərsə cəlb eləyə bilim. Kim əlavə eləyə bilər? Sanqivik tip. Kim əlavə eləyə bilər? Yəni çətin tərbiyə olunan uşaq. Ulduz əməli. Deyim. Çətin tərbiyə olunan uşağın biri mənim sinifim, öz sinifimdə hal-hazırda var. O öz valideynlərindən biri boş ayrılmış ailələrdir da. Uşağı heç cürə sinifə ram eləyə bilmirəm. O bir digər uşaqlarla elədiyim rəftar kimi bundan deyirəm. Ancaq buna çox vaxt lazımdır. Bu uşaqlarla fərdi söhbətlər, ailəsi ilə hansı bir valideynlə qalırsa, hansı mühitdə yaşayırsa, o mühitdə olan insanlarla söhbət aparmaq. Onlar adətən ən çox zorakılığa məruz qaldılar. Eləmə, dəymə, qoyma sözləri elə dedikcə, onlar dadaqda aqressivləşirlər. Dadaq çox pis hərəkət. Onlarla ancaq sakit, mülayim. O hiss eləməlidir ki, müəllim onu çox sevir. O da müəllimə diqqətini yönəldir. Müəllimin onu istədiyini bildikdən sonra o nisbətən sinifə yönümlü olur. Aydın. O uşaq. Hə, demək burada müəllimlər, əslində sanqivinik uşaqlar çox aktiv uşaqlardır. Onların fikirlərini, maraq və tələbatlarını öyrənmək biraz çətinlik törədir. Niyə çətinlik törədir? Fikir ayrılığı tez olur onlarda. Aydındır. Yəni, necə ki, özü aktiv olduğu kimi beyni də fərqli dəyişkəndir. Və biz onların marağına uyğun dərsi qurmalıyıq. İstəklərinə uyğun dərsi qurmalıyıq ki, sakitləşdirmə və tərbiyəni apara bilək. Sonra, Günel müəllimə, mutis uşaqlar kimlərdir və onları direktora şikayət edərsinizmi?
Mənlə siz müəllim. Cəfərova müəllimə. Mutis uşaqlar kimlərdir? Onları direktora şikayət edərdinizmi? Başa düşmədim ay müəllimə. Mutis uşaq, mutis. Müəllim, mən deyim. Bəli, mən deyə bilərəm. Aha, deyim müəllim. Deyim müəllimə. Aha. Müəllim, mutis uşaqlar danışa bildikləri haqqında halda susan uşaqlardır. Yəni onlar əslində danışa bilirlər, amma danışmırlar, yəni susurlar. Belə uşaqlara mutis uşaqlar deyilir. Aha. Bunu direktora şikayət eləyərsinizmi? Xeyr müəllim, direktora şikayət eləməyə heç bir səbəb yoxdur. Çalışaram ki, həmin uşaqları daha çox, yəni dərs zamanı daha çox işlədim, onlara daha çox sual-cavabda iştirak etmələrini təmin edim və onları çalışaram ki, özləri danışsın. Yəni ki, əslində danışa bilirlər onlar, amma susurlar da. Bu halı aradan qaldırmaq üçün əlimdən gələni eləyərəm ki, onlar danışsınlar. Yəni bildiklərini danışmaqda çətinlik çəkməsinlər. Yəni burada əslində mutis la sözündən götürülüb ağır psixoloji pozuntu deməkdir. Ailədən və yaxud dostların əhatəsindən ünsiyyətə girir, amma məktəb mühitində girmir. Bəli, bu direktora şikayət etməkdə məqsəd yoxdur burada. Yəni bu şagirdin özündə asılı olan bir şey deyil. Yəni psixoloji problemdir və bunu direktor bunun üçün nə edə bilər ki, şikayət etsə bilə. Biz çalışmalıyıq bu mütis uşaqlarla ünsiyyət qurmağı. Formalaşdıraq və... Əgər müəllim formalaşdırmaq mümkün olmasa, psixoloqa müraciət edərəm, amma direktora yox. Gəlsin, cavab versin Sevinç müəllimə. Sevinç müəllimə, dərs zamanı sinifdə dərs tədris edirsiniz və görürsünüz ki, şagirdlərinizdən biri yerə uzanıb, sizi dinləmir və dərs prosesi onun üçün maraqlı deyil. Bu problemi necə həll edərsiniz və hansı birinci uşaqdan bunun səbəbini soruşaram, səbəbini aydınlaşdıraram. Ola bilər ki, indi dərs prosesidir, biz hər bir şagird özü canlı bir orqanizmdir. Ola bilsin ki, uşaqda hansısa bir ağrı da ola bilər, daha ağrıdan da uzana bilər. Yəni, bunun əsas səbəbi aydınlaşdırırlar. Ondan sonra həmin uşaqdan dərs prosesi ələ almağa çalışaram. Əgər burada uşaq, mənim sözümə yəqin ki, sinif müəlliməsiyəm, uşaqlar əsasən müəllimələrini tez dinləyirlər. Və uşağın səbəbini soruşub, öyrəndikdən sonra həmin uşağı çalışaram, ələ aldıqdan sonra yerində otuzdurmaq mümkündürsə yerində otuzduram. Yəni, dərs prosesini eləyərəm ki, orada çox belə dərsin sistemi pozulmaz. Ola bilsin ki, mən belə hadisə ilə rast gəlməmişəm, amma ola bilsin, ola bilərsə, şagirdi birinci səbəbini soruşub, sonra onu ələ almağa çalışaram ki, görüm, bu niyə bu səbəbdən? Amma burada cəzalandırmanın heç birindən istifadə etmərəm. Doğrudur. Sonra cavab versin Vüsalə müəllimə. Vüsalə müəllimə, psixoloqla psixiatrın fərqi nədir? Psixoloqla psixiatrın. Kim deyər müəllimlər? Müəllim, mən deyim, psixoloq. Psixiatri ruhu və sinir xəstəliklərinin diaqnozunu müəyyən edibdir. Medikal müalicəni həyata keçirir. Psixoloq isə ruh haqqında elm olub, var olan simptomları və ya təsdiqlənmiş diaqnozu metodlarını rəyət edən terapiya edir də elə bilir. Əslində, müəllim, yəni birisi deyilir. Psixoloq söhbət aparmaqla müalicə eləyir. Söhbət aparmaqla. Yəni, ünsiyyət vasitəsilə, elmi dilinə yox, sadə dildə deyək, psixologiya, psixologda, psixolog müalicəvi, onun müalicəsi nədən ibarətdir? Şifahi söhbət əsasında, ünsiyyət bacarı qurmaqla müalicə aparır. Amma psixiatriya ruh və sinir xəstəlikləridir.
Və o belə deyək də həkimlik sahəsinə aid olan bir şeydir. Aydındır. Diaqnoz qoyur, yəni xəstəlik diaqnozunu qoyan, müalicə eləyən söhbətlərlə demişim. Müalicə eləyən isə psixoloqdur. Aha. Deməli müəllimdə hansı xüsusiyyət olmazsa, şagirdlər onu sevməz. Ona marağı olmaz. Cavab verim mən. Aha, verin. Demək, hər bir müəllim şagirdlərinlə həm səmimi, həm mehriban, gülərüz, anlayışlı olmalıdır. Onların sevəcəyi müəllim tipində olmalıdır. Bu fakt hər sinifdə olan şagirdlərin maraq və tələbatlarına uyğun onların psixologiyalarına görə dəyişə bilir. Yəni, bir növ müəllim şagird yönümlü olmalıdır. Şagirdlərin maraq və meyillərinə uyğun dərs keçməlidir. Belə olmasa şagirdlər onları sevməz, bizi sevməz. Bəli, burada digər müəllimimiz Gülbəniz Qasımova müəllim cavab versin. Baxın müəllim, sinifinizdə 30 şagird var, hamısının səviyyəsi eynidir. Və siz tədris prosesi dövründə sinifə boş gedib gələrsiniz, yoxsa dərsinizi necə qurarsınız? Xeyr, əgər sinifdə bütün uşaqlar görürəmsə eyni səviyyədədirsə, onların dünya görüşünü artırmaq üçün müxtəlif vəsaitlərdən də istifadə edərəm. Müxtəlif kitablardan, materiallardan onların dünya görüşünü daha da artırarım. Ulduza müəllimə cavab versin. Ulduza müəllimə, dərs keçirsiniz, amma sizin düşünmədiyiniz, bilmədiyiniz bir yerdən şagird sizə sual verir. Və siz konkret olaraq bu suala cavab verə bilmirsiniz. Necə olar ki, nə cavab verərsiniz? Şagird qarşısında hansı addım atarsınız? Bu hallar ola bilər. Çünki insan, müəllim də insandır. Hər bir halda hər bir şeyi biləcək deyə bir şey yoxdur. Dəfələrlə qarşılaşmış da ola bilərik. Qarşılaşmışam da demək olar ki. Bu halda şagirdlərə bu haqda dəqiq məlumatım olmadığı üçün araşdırıb növbəti dərsdə izah edəcəyimi söyləmişəm. Amma başqa variantlar da ola bilər. Məsələn, müraciət eləyə bilərik şagirdin özünə sualı verən şagirdin özünə və yaxud da sinifə müraciət eləyə bilərik ki, şagirdlər, yoldaşınızın sualını bəlkə siz cavablandıra bilərsiniz. Bu formada da edə bilərik. Növbəti dərsdə aydınlaşdırıb, araşdırıb, bu haqda sizə məlumat verəcəm deyə bir çıxış yolda olacaq da. Bəli, yəni bilirsiniz necədir? Yəni, çalışmaq lazımdır ki, hər kəsən öz ixtisası ilə bağlı məlumatlara, dərinliyinə, bir dərinliyi ilə bilməyi vacibdir. Sonra əgər yəni belə bir halda şagird qarşısında sual verərsə, biz cavab verə bilmiriksə, o zaman bu sualı sinifə ünvanlayarıq. Sonra şagirdlərə, əgər şagirdlər də bunu bilmirsə, bunu ev tapşırığı olaraq verə bilərsiniz. Və növbəti gün bu sualın cavabını izah verəcəm. Gəlib özlərimdə işləyərəm və həmin sualın cavabını taparam. Aydın deyə. Şagird bilməlidir ki, müəllim o sualın cavabını bilmədi da. Ancaq müəllim elə hərəkət etməlidir ki, şagirdlərə ev tapşırığı kimi verib, doğru deyirsiniz ki, o araşdırıb həmin sualın cavabını tapır, səhərsi günü uşaqlarla birlikdə müzakirə eləyə bilər. Dərs keçirsiniz. Görək bu suala kim cavab versin? Şəfəq müəllimə səsini açmamışdı. Vüsala Səfərova. Vüsala Səfərova müəllim. Deməli, dərs zamanı valideyn sinifə daxil olur. Övladının konfliktdə olduğu şagirdə ağır cümlələr deyir, söyləyir və necə davranarsınız? Siz ümumiyyətlə bu halların baş verməməsi üçün hansı addımlar atmışsınız sinifinizdə? Salam müəllim. Salam. İlk öncə valideyn içəri girərsə, hansısa bir uşağa nə isə xoşa gəlməz bir söz söyləyərsə, ona etik davranışda icazə vermərəm ki, o hansısa bir uşaq başqa bir söz desin. Onu sinifdən kənarlaşdıraram. Çünki o uşaqda və yaxud da hansısa bir sinifdə
Onu xoşa gəlməz sözlərinə itham eləməyə icazə vermərəm. Çıxararam tölə, koridora və ya dərsdən sonra söhbət apararam onunla, uşaqla birlikdə. Hansısa bir uşaq bir söz deyibsə onun övladına. Ona görə də çıxardaram ki, dərsdən sonra o söhbət getsə daha yaxşı olar. Çünki o bir uşaqlar da onunla başqa bir nəticə götürərlər. Yəni, ümumiyyətlə, müəllim, bu halların baş verməməsi üçün deməlisiniz ki, dərs ilinin əvvəlində valideyn və şagirdlərlə söhbətlər apararam. Sinif qaydaları, ədəb qaydaları, məktəb mühiti haqqında məlumat verərəm. İstəyir valideyn, istəyir şagirdlər. Və marifləndirici söhbətlər apararam ki, dərs prosesində, il ərzində, tədris il ərzində belə halların baş verməməsi üçün əvvəlcədən marifləndirici söhbətlər apararıq. Əgər yox, belə bir hal baş veribsə, biz dərsin gedişatını pozmamalıyıq. O zaman sinifdən kənarlaşdırarıq. Əmin şəxsi, valideyni dərsdən sonra onunla fərdi söhbət apararam, marifləndirici tədbirlər görərəm. Aydındır. Çətinlik olmaz ki. Deməli, natamam şagirdlər hansılardır? Xəyalə müəllim, elə siz cavab verin. Natamam şagirdlər. Salam müəllim. Natamam şagirdlər, yəni ki, bütün tələblərə cavab verməyən şagirdlərdir. Çalışaram ki, onlardan elə işləyim ki, onlar bütün tələblərə cavab versin, verilən tapşırıqları yerinə yetirsin, yazılarını yazsınlar, dərsdə sual-cavabda həmişə aktiv iştirak etsinlər. Natamam şagird deyəndə, müəllim, risk qrupuna daxil olan şagirdlərdir. Yəni, risk qrupunu keçən dəfə danışmışdıq bu haqda. Yəni, valideynlərin birini itirən və yaxud boşanmış ailələrdən olan şagirdlər, əqli tərəfdən inkişafı zəif olan şagirdlər, bunlar risk qrupuna daxil olan şagirdlərdir. Natamam deyəndə, yəni biz onlarla yenə də fərdi söhbətlər aparmalıyıq, onlara dəstək olmalıyıq. Elə şagirdlər var ki, yəni böyüdükləri ailələrdə heç onun tələblərinə o ailə cavab vermir. Biz özümüz o şagirdlərin hər tələbinə cavab verməliyik. Nəyləri yoxdursa, bəzən elə uşaqlar geyimləri olmuyor, məktəb çantası olmuyor. Bunun hamısını biz özümüz təşkil eləməliyik ki, o uşaqlar da o biri uşaqlardan geridə qalmasın, pis olmasınlar. Doğrudur. Biz temperament tiplərimizi müzakirə eləməmişik ki, müəllimlər sizlə. Elə şagirdə bir neçə il bundan əvvəl rast gəlmişəm, məktəbi forması olmayıb, çantası olmayıb, valideynin imkanı olub, dəftər, ruşka belə ala bilməyib. Mən özüm onu eləmişəm ki, yəni heç onu nə başqa valideynlər, nə sinif uşaqları bilməyib ki, o uşağın imkanı yoxdur ki, o dəftərini, ruşkasını və yaxud geyimini alsın. Mən onu öz aramızda məktəb rəhbərliyimizdə olub, aramızda köməkləşib o uşağın hər bir ehtiyacını ödəmişik. Aha, doğrudur. İndi sualımız belədir ki, müəllimlər, görək kim cavab versin buna. Şəfəq müəllimə səsini açmışdı, amma cavab verməyə digər müəllim danışdı. Şəfəq müəllimə, bax, bu temperament tipləri ki var, bu temperament tipləri bizim üçün nəyə lazımdır? Temperament tipi bizim müəllimlər üçün nəyə lazımdır? Kim cavab verər? Şəfəq müəllimə daha cavab vermədi. Ulduza müəllimə, siz deyin. Temperament tiplərini biz öyrənməklə şagirdlərə necə davranacağımızı, onların temperament tipinə uyğun necə rəftar edəcəyimizi bilmək üçün lazımdır. Yəni, hansı şagird necədir? Məsələn, aktivdirsə ona dərs zamanı aktiv hərəkətli işlər verməliyik. Sakit isə onu necə danışdıra bilərik? Yəni, bizim dərsi qurmağımıza, dərsi təşkil etməyimizdə temperament tiplərinin rolu var. Yəni,
Biz müxtəlif şagirdlərlə, müxtəlif xasiyyətdə şagirdlərlə işlədiyimizə görə biz temperament şagirdlərin hər bir şagirdin temperamentini biləsək və biz onunla necə davranacağımızı şagirdin temperamentini bilmiriksə biz ona necə yanaşa bilərik? Deyək ki, ola bilsin ki, həmin şagird çox agresivdir, sərt cavab verə bilər bizə. Amma bir şagird var ki, bəzən görürsən ki, mülayim təbiətlidir, biz onunla necə danışmalıyıq? Və ona görə biz temperament tiplərini bilməliyik. İndi əsas məsələ oldu. Müəllimlər, sizin hər birinizdən soruşacaqlar. Siz hansı temperament tipinə maliksiz? Aha, kim deyər? Hər öz üçün deyəcək onu zaten. Hansı temperament tipinə maliksiz? Pərvin Əlizadə müəllimə. Müəllim, bilmirəm mən. Çox tanıdmışım da qalmayıb. Müəllim, belə deyilər olar. Mənim olar. Sakit təbiətliyəm. Heç kimə fikir vermədən öz işlərimlə məşğul oluram. Gəlin, mən izah verim temperament tiplərin. Sonra siz birini seçəcəksiniz sizin üçün. Və hamı üçün düz də ola bilər ki, orada bu temperament elədi ki, anadan gəlmə xüsusiyyətlərdir. Sanqivik, bu cür adamlar yüksək deməli, aktivliyə malik olandı. Diqqət cəlb eləyən hər şeyə canlı reaksiya verir. Aydındır. Həddindən artıq qayda qanundan işləyən şəxs olur. Yorulmadan uzun müddət işləyə bilir. Aydındır. Sürətli nitq tipinə aiddir sanqinvik. Sonra gəlir xolerik. Nədir bu xolerik? Burada da digər dediyim tipə aid bəzi məqamlar var. Amma həddindən artıq hövsələsiz, tez özlərindən çıxan olur. Aydındır. Yəni, xolerik biraz müəllim xüsusiyyətinə malik olan bir xüsusiyyət deyil. Yəni, düzdür, sadə olur, amma hövsələsiz olur, əsəbi olur, özündən tez çıxır. Aydındır. Bəli, müəllim. Çünki müəllim hövsələli olmalıdır. Ondan sonra... Bəli, səbirli olmalıdır. Səbirli olmalıdır. Bir əsəb olmamalıdır. Nə qədər əsəbi olsa da səhvə girəndə o həmsi gerdə qalmalıdır. Doğru gəlir flegmatik. Özlərini hər yerdə sakit aparırlar. Həddindən artıq soyuqqanlı olurlar. Qara dinməz olurlar. Uğursuzluqlar məruz qalan zaman buna əhəmiyyət vermirlər. Yəni, bir işə başlamaq istəyəndə demirlər ki, bir dəfənlik duray başlayaq. Zaman ötürürlər, biraz məsuliyyətdən kənarda qalırlar. Aydındır. Amma daxili aləmi yüksək olur. Daha çox təşliyi sevirlər. Aydındır. Amma gəlirik dördüncü tipə. Burada ən deyərdim ki, xolerik müəllimə məxsus olan bir şey deyil. Melanxolik. Onlar həddindən artıq həssas olurlar. Kiçik bir işdən, hərəkətdən dərindən təsirlənir. Hədsiz dərəcə küsəyəndirlər. Səsləri zəif, hərəkətləri sürətli. Özlərinə inam hədsiz dərəcədə aşağı olur. Yəni, burada deməli, düzdür. Hədsiz dərəcədə deməli, artıq məsuliyyətə malik olan şəxslərdir. Tez-tez küsəyən olurlar.
Bir kiçik işten belə başlasalar, o işi sonlandırmağa çalışırlar. Aydındır. Həddindən artıq təhsiliyə qapanırlar. Və tez ruhdan düşə bilirlər. İndi baxaq görək, biz hansını seçsək daha bizim üçün yaxşı olar. Məncə sanqivinik daha yaxşı. Bəli, sanqivinik. Sanqivinik yatağı. Bəli, sanqivinik hər bir müəllimin xasiyyətinə uyğun olmalıdır. Burada həm yüksək biliyə malik olurlar və yaxud da yüksək diqqətcil olurlar. Qanun qayda ilə işləməyə əməl edirlər. Öz uzun müddətli yorulmadan öz üzərində çalışa bilirlər və yaxud bir işi sona qədər aparmağı bacarırlar. Çatdıra bilirlər. Baxırıq ki, burada ən yaxşısı elə bu sanqivinikdir. Digərlərində görürsünüz ki, hərəsində bir tip var, düzdür. İndi ola bilər ki, müəllim olaraq biz bunu eləməliyik. Amma xasiyyətimizdə də nə varsa, o özünü bir üzə verəcək. Aydındır. Sizcə Seymur müəllim, yəni ola bilər bir sözüm. Yəni, məsələn, mən özümdən götürürüm, siz sadaladığınız tiplərdə mən dördündə də özümü tapdım demək olar ki. Məsələn, küsəyənlikdimi, səmimi olmaqdımı, tələbkarlıqdımı. Yəni, bir şəxs, müəllim, o tipin dördündə də özünün əksini görə bilərmi? Mən elə başa düşdüm. Hə, indi ola bilər, müəllim, bəzi xüsusiyyətlər var ki, hərəsindən biraz ola bilər, amma daha çox hansına meyillisiniz, onu deməlisiniz. Məsələn, sanqivinik demək hər birinizə məsləhət görürəm. Şagirdlər küsməlidir. Müəllim, şagird tərəfinin küsülük olmaz. Yox, mən öz təbiətimdən danışıram məlumət. Yəni, məndə biraz özümə qapanmadımı, yəni münasibətdən söhbət getirir. Həyatın kimisə yanında olar, amma biz onu məktəb həyətində, nə heç kimdən, biz küsü saxlaya bilmərik, nə məktəb rəhbəriyi və yaxud şagird, biz onlardan küsü saxlaya bilmərik. Bəs temperament tipləri dərsdə nə üçün lazımdır? Biz bu suala cavab vermişdik. Ulduza müəllimə səhv eləmirəm, siz cavab vermişdi. Bəli. Müəllim, hər şagirdin xarakterinə uyğun davranmaq lazımdır. Hər bir şagirdin xarakterinə. Amma mən, müəllim, o saydıqları uzdan axırıncıya uyğun gəldim. Özümü axırıncıda gördüm. Son dərəcə həssasam, çox həssasam. Tez həvəsdən düşürəm. Elə bir hissiyyət insanıyam da. Ben məsələn, indi mən necə öz-özümə ikil tanıyırdınız da? Çox çalışdım. Burada qrupda məndən Azərbaycan dili olan müəllimlərində səsini eşidirəm. Yəni, onlar da məni tanıyır. Amma 50 bal yığmağım məni o qədər məyus elədi. İnan ki, sizin bu dərslərə güclə qoşuluram da. Əlavə, heç sinə də oxumuram. Çox həvəsdən düşünün. Yox, mən həvəsdən düşünün. Burada ola bilər ki, sizin diqqətsizliyiniz də ola bilər. Və hər hansı bir boşluqlarımız da ola bilər. Məsələn, deyək ki, Azərbaycan dil riyaziyyatı normal yazmışsa, deməli, kurukulumda boşluq eləmişsiniz. Və yaxud deyək ki, kurukulumu oxumuşsunuz, riyaziyyatda boşluq yaratmışsınız. İndi qismətimiz odur. Biraz da diqqətli olsunuz, daha yaxşı ola bilərdi. Bir də əsas müəllimlər, yadınızda saxlayın ki, bu dənə qalqı saxlayayım.